Düz bir həftə əvvəl 27 sentyabr saat 6:00-da Azərbaycan ordusunun bütün cəbhə boyu başladığı əks hücum əməliyyatı artıq saat 14:20-də, yəni cəmi 8 saat ərzində Füzuli Cəbrayıl istiqamətində Qaraxanbəyli, Qərvənd, Kəndoradis, Yuxarı Əbdürrəhmanlı, Böyük Mərcanlı, Nüzgar kəndlərinin azad edilməsi, Ağdərə rayonu və Murovlaq istiqamətlərində düşmən postlarının darmadağını, strateji yüksəkliklərin nəzarətə götürülməsi ilə nəticələndi. Hazırda Azərbaycanda saat 22:59-dur və bir sutkadan çoxdur ki, üç rəngli bayrağımız su qovuşanda dalğalanır. Bugün isə Azərbaycan ordusu Cəbrayıl şəhərini və rayonun bir neçə kəndini işğaldan azad edib. Azərbaycan əskərinin işğaldan azad etdiyi ərazilərin coğrafiyası genişlənməkdədir. Ali Baş Komandan İlham Əliyev təxminən 2 saat əvvəl xalqa müraciətində də bəyan etdi. Stat, biz öz torpağımızda döyüşürük, vuruşuruq. Bizim əskərimiz xilaskar əskərdir, çünki öz doğma dədə-baba torpağını işğalçılardan azad edir. Statın sonu. Vətən müharibəsinin bir həftəlik mənzərəsini və yekunlarını müzakirə edəcək. Xoş gördük, hörmətli tamaşaçılar. Müzakirəyə dəvət etdiyimiz qonaqlar Milli Məclisin deputatları İlham Məmmədov, Tahir Rızayev, Kamal Cəfərov, eyni zamanda Ordu az saytının baş redaktoru Şahin Qocayevdir. Axşamınız xeyir olsun. Təşəkkür edirəm gəldiyinizə görə və eyni zamanda bu böyük qələbənin artıq növbəti müjdəsi ilə bərabər həm də sizi təbrik edirəm. Təbii ki, artıq cəmiyyətdə etiraf edək ki, yəni siz də təbii ki, gün ərzində ictimaiyyət arasında olmuşsunuz. Böyük bir emosional fon var, emosional yüksəklik var və elə bu qələbələr münasibəti ilə bir daha hər birimizi təbii ki, təbrik edirik. Artıq bir növ həm də öyrəncəlik, bəlkə də yalan deyərik bunun əksini söyləsək. Və bugün bir tarixi çıxış oldu. Ali Baş Komandan, Prezident İlham Əliyev xalqa növbət dəfə müraciət elədi və söhbətimizin əsnasında əmin o müraciətdən bir neçə hissəyə də nəzər salacaq. Təklif edirəm ki, elə çox uzatmadan ilk hissəyə nəzər sala və söhbətimizə başlayaq. İndiki vəziyyətdə birinci günahkar Ermənistan rəhbərliyidir. Və eyni zamanda bu məsələyə biganə yanaşan və daima Ermənistan tərəfini saxlayan və bu işğalı əbədi etmək istəyən bəzi ölkələrin dairələridir. Azərbaycan özü bu məsələni həll edir. Və mən 27 sentyabr hadisələrindən əvvəl demişdim Ermənistana, gəl təkbətək vuruşaq. Baxaq kim kimdir. İndi nə oldu? Hər gün bir dünya liderinə zəng eləyir Paşinyan. Hər gün. Mən heç kimə zəng eləməmişəm. Heç bir liderə zəng eləməmişəm. Təmaslarım olub, mənə zəng eləyirlər. Amma bu, da adam qaldırıb ki, zəng eləməsin, yalvarmasın, emisar göndərməsin, ağlamasın, onların ayağına yıxılmasın. Bax, budur bunun sonu. Əgər bizimlə normal dildə danışsaydı, bizim müqəddəs şəhərimizi murdarlamasaydı, əlbəttə ki, biz danışıqlara ümidlərlə yaşayıb çalışardık ki, bu məsələ danışıqlar yoluyla həll olunsun. Amma hər addım təhribat. Hər addım təhkir və hesab edir ki, biz bununla barışacaq. İndi biz göstərdik kim kimdir. İti qovan kimi qovuruq onları. İti qovan kimi Azərbaycan əskəri onları qovur. İşğal edilmiş torpaqlarda Azərbaycan bayrağı qaldırılır. Onların səngərləri də Azərbaycan əskəri dayanır. Onların postları bizim əlimizdədir. Onların tanklarını biz sürürük. Onların digər silahlı texnika bizim əlimizdədir. Yük maşınları bizim əlimizdədir. Və biz xilaskar missiyamızı icra edirik və edəcəyik. Bəli, xilaskar missiyamız davam edir. Tahir müəllim, sizinlə başlayaq. Ümumiyyətlə, bu hələ vətən müharibəsinin ilk həftəsinin nəticələridir ki, dövlət başçısı Ali Baş Komandan toxundu. Yəni, doğruda bu, onlar düşünürdü ki, ardıcıl, sistemli təhqirlərlə və təxribatlarla Azərbaycanı nəyəsə məcbur etmiyorlar. Yoxsa necə? Siz çox yaxşı dediniz. Azərbaycan ordusu, Azərbaycan əskəri zabiti yeni tarix yazır.
bu tarixin hər bir anı unudulmazdı və elə bilirəm ki, Azərbaycan xalqının qəlbində əsrlərlə yaşayacaq. Çünki bu torpaq məsələsidir, mənlik məsələsidir, xalq məsələsidir və xalqın mənliyini, kimliyini sübut olunması məsələsidir. Əlbəttə ki, bir həftə ərzində Azərbaycan ordusu bir çox strateji məntəqələri götürüb və bugün hörmətli prezidentimiz də dedi, artıq Cəbrayıl şəhəri düşməndən azad olunub, onun bir çox kəndləri azad olunub. Hər birimiz sevindirik. Artıq onun işğal tarixi yox, sözsüz. Yenidən işğaldan azad olunma tarixini biz qeyd edəcəyik. Pozuruq biz. Pozuruq o işğal tarixini. Əlbəttə ki, bu qələbənin sürətlənməsində şücaət göstərən bizim şəhidlərimiz var. Allahdan onlara mən rəhmət eləyirəm. Amin. Bu döyüşlərdə yaralananlar, əsgərlərimiz var. Onlara sağlam həyat arzu eləyirəm. Arzu eləyirəm ki, tezliklə sağalsın, yenidən vətənimizin uğrunda o mübarizəyə qoşulsunlar. Və elə hazırda indi bütün cəbhə boyu döyüşən əsgərlərimiz var. O əsgərlərə mən uğurlar arzu eləyirəm. Onun valideynlərinə təhsinlik verirəm. O elə övladlar böyütdüklərinə görə, yetişdirdiklərinə görə, o şücaətə görə onların qarşısında, hər bir valideynin qarşısında mən baş əyirəm. Təşəkkür edirəm. Çox maraqlı məqama toxunuz. Yəni, bunu biz çoxdan da gözləyirdik. İlham əmrim sizinlə davam etdirək. Yəqin ki, xatırlayırsınız, sentyabrın 27-sində o hərbi informasiya mərkəzində ilk işğaldan azad edilmə anonsu verildiydi, elanı verildiydi. Orada bir kiçik bir pauza yarandı. Yəni, daha sonra bir alqışlar səslənir. Yəni, bu emosional fon dedikdə, yəni 30 il idi ki, 30 ilə yaxındır ki, biz bu qələbə xəbərləri gözləyirdik. Bir həftə keçib, artıq növbəti qələbənin biz müjdəsini eşitmək istəyirik, xəbərini eşitmək istəyirik. Bu da yəqin ki, cəmiyyətdə əhval-ruhiyyənin birbaşa göstərisi sayıla bilər. Bəli, bilirsiniz necədir? Biz cənab prezidentin çıxışına qulaq asdıq və yəqin ki, biz bunu hələ bir dəfə qulaq asdıq. Bəlkə də səhərə kimi 100 dəfə qulaq açacaq, sevinəcəyik. Çünki, bilirsiniz, cənab prezidentimizin bu qısa dialoqunda, yəni bizim indi baxdığımız məsələlərdə cənab prezident hər şey deyir, çox şey deyir. Yəni, günahkarı da göstərir, onun arxasında duranları da göstərir və bu günlərim 30 il ərzində status quo-nu saxlayaraq bunu əbədi etmək istəyən təşkilatları da göstərir, yəni ki, bütün o çıxış boyunda və bu alınmadı. Və onların təqqirləri, onların, belə deyək ki, ironiyaları, onların Azərbaycan xalqını aşağılamaq istəməyi cənab prezidentin qeyd etdiyi kimi. Mən istəyirəm, rejissorumuz elə hazırda monitorda təqdim eləsin, həm onu qeyd etdiyiniz məqamları biz həm də əyanı bir ilə görə. Yəni, bu kimi təxribatlarla və təhqirlərlə Azərbaycan xalqının əsəbləri ilə oynamaq lazımdır. Bəli, ən azından. Bəli, biz görürük. Bu, həmin o yerdir ki, Nikol Paşinyan Qarabağ Ermənistandır. Bəli, bəli, qeyd eləyir. Bu, aydın məsələdir ki... Qaçıb bunkerdə gizlənib və onu Azərbaycan əskəri çatdı və onu pis günə qoyub. Və yaralanıb hazırda. Bu da bizim cıdır düzündə yallı gedirlər sanki öz torpaqlarıymış kimi. İndi haradadılar? Bilirsiniz, bax, indi möhtərəm prezidentimiz də qeyd etdi. Bir gün ərzində Makrona zəng edir, Merkelə zəng edir, Amerikaya zəng edir Paşinyan, yalvarır, diz çökür və bu günlərim cənab prezidentin qeyd etdiyi kimi oradan qaçırlar. Bilirsiniz, bütün bunlar hamısı bu bir vətən müharibəsidir. Bu bir şərəf işidir, bu millət sevdasıdır, bu bir namus borcudur. Azərbaycanın qarşısında durmuşdur və cənab prezidentimizin, belə deyək ki, strateji təhlilləri, uzun müddət o səbrlə dözməsi, beynəlxalq hüququn, beynəlxalq konvensiyaların qəbul etdiyi bütün normalara səbrlə dözərək və nəhayət ki, ermənilərin hesab edirəm ki, dünyada, dünyanı qarışdırmaq istəməsi və dünya savaşını, hansı ki o Sorosun yetirməsidir, möhtərəm cənab prezidentin çıxışında qeyd edir, o Sorosun ki, dünyaları, ölkələri alt-üst edir və inqilablar yaradır və məqsədi isə yenə də bu regionda, bu bölgədə artıq, belə deyək ki, Qarabağda bunları etməklə təbii ki, hissiyatlarımıza toxunurdu. Ancaq Azərbaycan əsgəri, təbii ki, möhtərəm cənab prezidentimiz, Ali Baş komandanımız olaraq Azərbaycan əsgəri hər an hazır idi. 2003-cü ildən möhtərəm cənab prezidentimiz prezidentlik fəaliyyətindən başladığı gündən elə bir görüş, elə bir yer yoxdur ki, İstər məktəb açılışı olsun, istər sənaye müəssisələr, istər parklar, istər əhali ilə görüşdə cənab prezidentimizin çıxışının
bir hissəsi yalnız Qarabağa həsr olunurdu. Ümidlə deyirdi və bunun zamanının yetişəcəyini və torpaqlarımızı azad edəcəyini deyirdi. Təşəkkür edirəm. Xalqa müraciətdən daha bir hissəyə nəzər salaq iqtibasa. Dəfələrlə mən demişdim, Minsk qrupu həmsədr ölkələrinə, o həmsədr olan səfirlərə, digər beynəlxalq təşkilatlara, Avropa İttifaqı nümayəndələrinə demişdim ki, təsir eləyin Ermənistana, sanksiyaları tədbiq eləyin, təzyiq eləyin. Belə olmaz. Əgər güclü təsir olmasa, Ermənistan daha da azğınlaşacaq, daha da quduracaq. Yeni iddialar ortaya atacaq. Eşitmədilər məni. Mən istəyirdim bu məsələ sülh yolunu həll olunsun. Eşitmədilər. Hesab edirdilər ki, Azərbaycan xalqı və mən, Azərbaycan prezidenti bu vəziyyətlə barışacaq. Hesab edirdilər ki, bizim müqəddəs şəhərimiz olan Şuşa erməni tapdağında qalacaq, mən bununla barışacaq. Azərbaycan xalqının tarixinə zərbə vuran erməni cəlladları ilə biz danışıqlar mı aparmalıyıq? Azərbaycan xalqı təhqir edildi. Şuşada qondarma rejimin başçısı özünə dırnaq arası andıçma mərasimi keçirmişdir. Baxım görüm, indi andıçma mərasimi harada keçirəcək? Yaz mərasimini keçirəcək. İndi qaçıb sıçan kimi gizlənir. Çıxsın ortalığa. Ermənistan baş naziri gedib Şuşada Cıdır düzündə rəqs eləyir. Hesab edir ki, biz bununla barışacaq. Səhv edib. Heç var biz bununla barışmayacaq. Bəli, yəni biz burada iki istiqamət görürük. Həm təcavüzkar və işğalçı dövlət tərəfindən hərəkət, eyni zamanda münaqişənin həlli ilə məşğul olan institutun üzvləri tərəfindən hərəkətsizlik. Həm də ötən gün vasitəçi tərəfin həm də tərəf kimi çıxış elədiyini bir şahid olduq. Ümumiyyətlə, bununla doğrudan mı düşünmək olardı ki, biz inanacaq ki, həmin bu vasitəçilik missiyasını üzərinə götürən qurumlar bunu sona qədər yerinə yetirəcəklər? Birinci məqam ondan ibarətdir ki, 30 ilə yaxın Azərbaycanın səbr göstərməsi, o demək ki, Azərbaycan xalqı, Azərbaycan dövləti sülhsevər ölkədir. Bizim ölkəmizdə uzun müddət bütün etnik millətlər, eyni zamanda dinlər bir yerdə sülhçünü yaşayıblar. Bu Azərbaycan modeli, multikulturalizm modeli var. İkinci mərhələ isə birmənalı olaraq baş verən sonuncu təxribatlar elə birbaşa olaraq Ermənistanın hərbi və siyasi rəhbərinin təxribatlarıdır. Və digər burada üçüncü məsələ isə ATƏT Minsk qrupunun fəaliyyəti və ya fəaliyyətsizliyi ilə bağlıdır. Mən çox təəssüf ilə qeyd edirəm ki, mən düşünürəm ki, ATƏT Minsk qrupunun həmsədir ölkəsi Fransanın prezidenti Emmanuel Macronun xəbəri yoxdur, yəqin ki, Qarabağ Azərbaycanın beynəlxalq səviyyədə tanınmış torpağıdır. Onun bundan məlumatı yoxdur. Çünki bu artıq münaqişə başlayandan bəri onun çıxışları, onun bu məsələ ilə bağlı fikirləri neytral deyildir. Və ATƏT-in Minsk qrupunun ümumiyyətlə mandatı tələb edir ki, o tərəf tutmasın. Digər bir halda isə, bilirsiniz, BMT-nin qətnamələrinin icrası məcburi xarakter daşıyır. 4 qətnamə var və həmin qətnamənin icrası üçün də BMT-nin, ATƏT Minsk qrupunun həmin üzvü olan Fransa, Fransa prezidentinin kifayət qədər səlahiyyətləri vardı. BMT nizamnaməsinin 41-ci maddəsinə əsasən, əgər tərəf ölkə BMT Təhlükəsi Şurasının qətnamələrini icra etmirsə, BMT üzv ölkələri Ermənistanla bağlı sanksiyalar tətbiq edə bilərdir. Misal üçün, iqtisadi sanksiya, nəqliyyat sanksiyası, o cümlədən diplomatik münasibətlərin qismən və ya tamamilə dayandırılmasından bağlı. Eyni zamanda BMT nizamnaməsinin 43-cü maddəsinə əsasən onlar silahlı birləşmələr yaradıb həmin qətnamələrin icrasını təmin edə bilərdir. Çünki necə olur, Liviya ilə bağlı onda bu saatlar içərisində, yarım saat içərisində bunu tətbiq edə bilirlər, amma Azərbaycan ilə bağlı məsələlər tətbiq olunmur. Ona görə amma bununla yanaşı bir nüans var ki, bizim ümumiyyətlə haqlı iradımız Fransa ilə bağlı deyil, Fransanın prezidenti Macronla bağlıdır. Çünki Fransa-Azərbaycan münasibətləri strateji xarakter daşıyır.
ümumi lider də, cənab prezident də 2003-cü ildə ilk səfərini Fransa eləyib. Azərbaycanda fransız ali və orta təhsil müəssisəsi var. İqtisadi ticarə əlaqələri. Birinci vitse prezident Mehriban xanımın dəstəyi ilə bizim münasibətlər Fransa ilə çox strateji zəviyyə çatıbdır. Lakin burada əsas problem Macronun onun neytral olmayan subyektiv yanaşmasından bağlıdır. Bu da yəqin ki, yaxınlarda keçiriləcək seçkilərlə həm də onunla bağlıdır. Lakin istənilən halda vasitəçinin tərəf kimi çıxış etməsi elə ictimaiyyətdən də reaksiyaların göründüyü kimi, ali səviyyədə də reaksiyaların göründüyü kimi, yəni bu heç bir halda qəbul edilə bilməzdir. Və bir halda ki, biz bir həftənin, həm də vətən müharibəsinin bir həftəsinin yekunları toxunur. Mən istəyirəm bir statistikaya bir daha nəzər salaq. Bu günlər ərzində düşmən tərəfinin hərbi infrastrukturuna çox ciddi ziyan dəyib və təkcə 5 gün ərzində, yəni sentyabrın 27-sindən oktyabrın 2-sinə qədər olan statistika onu deməyə əsas verir ki, 230 tank və digər zirehli texnika, 250 artilleriya, yayılım atəşli raket sistemləri mina atanlar, 38 ədəd hava hücumundan müdafiə vasitəsi, 10 komanda idarətmə və komanda müşahidə məntəqəsi, 7 silah sursat ambarı, 130-dan artıq avtomobil texnikası, 1 S-300 zinit raket kompleksi məhv edilir və bir daha qeyd edelim ki, bu 2 gün əvvəlin, yəni oktyabrın 2-sində olan rəsmi məlumatı və 2 gün ərzində təbii ki, bu rəqəmlərdə kifayət qədər artım var. Biz bu həftə ərzində bir çox verilişlərimizdə bu məsələyə toxunmuşduq və ekspertlərimizin bir çox da elə qeyd edirlər ki, indiki müharibələrin forması da dəyişdi və indiki müharibələr həm də texnologiya müharibələri və texnoloji cəhətdən daha yaxşı təchiz olmuş ordular. Hibrid müharibələridir. Bəli, bəli. Həm hibrid, həm də texnoloji cəhətdən daha yaxşı təchiz olmuş ordular, daha fərqli bir məsələ, daha bir fərqli strategiyalar göstərirlər. Hərbi ekspert kimi ilk olaraq öyrənmək istədiyimiz məsələ. Burada təbii ki, 5 günün nəticəsi, 4 günün təxminən nəticəsidir. 4 gün üçün bu rəqəmlər nə idi məyə əsas verir? Biz həm də hərbi sahədə bir yeni reallıqları yaradırıq, yoxsa? Təbii, Azərbaycan bir modeli yaranır. Mən qeyd etmək istəyirəm, üç növrədə hərbi əməliyyatların uğurlu şəkildə keçirilməsi, üç növrədə Ali Baş Komandanımızın, cənab Prezident İlham Əliyevin qətiyyətli mövqeyi ilə sıx bağlıdır. Hazırda göstərilən bu texnika sayı, ümumiyyətlə, texnoloji müharibədən əlavə Azərbaycan ordusunun cəhbə xəttində taktiki gedişlər etdiyini göstərir. Yəni, diqqət edək, tank və digər zirehli texnika 200 ədəd, artilleri 250. İlk növbədə bunları müqayisə edək. Bunlar kifayət qədər çox ciddi bir rəqəmdir və böyük bir arsenalı göstərir. Bu, deməkdir ki, Azərbaycan ordusu döyüş əməliyyatlarının ilk mərhələsində düşməni özünə çəkə bilir və düşmənə qarşı taktiki manevr edərək onu havadan və qurudan müxtəlif vasitələrlə zərərsizləşdirir. Təbii ki, ilk növbədə Azərbaycan əks hücum da bütün cəhbə boyu gəlir. Yəni, ekspertlər bu məsələnin də özünün kifayət qədər bilirsiniz, düşmən 30 il ərzində orada möhkəmlənmişdir. Mühəndis istehkam qurğuları təbii ki, qurulmuşdur və bunu heç vaxt gözləmirdilər ki, Azərbaycan həmin cəhbəni yaracaq. Lakin onların strategiyaları anlamadılar ki, 2016-cı ildə Azərbaycan ordusu Lələtəpə və Talış yüksəkliklərinə çıxmaqla növbəti plastarmı əldə etdilər. Bu bizim üçün hazırki vəziyyətdə uğurlu əməliyyatların aparılması üçün çox vacib nüans idi. Və bu günləri biz həmin plastarmlardan istifadə edərək düşmənin asanlıqla birinci eşalonunu yardıq. Sadəcə olaraq burada hər kəs belə deyək, ildırım sürətli bir müharibə taktikası gözləyirdi. Mən öncə də qeyd etdim. Burada hər şey strateji olaraq, taktiki olaraq planlaşdırılıb. Ordu rəhbərliyi başda cənab prezidentimiz olmaqla hər şeyi yaxşı hesablayıbdır. Düşmən bilirsiniz necədir, hücumu və qarşılıqlı olaraq əks hücumu gözləyirdi. Lakin təxribata gedən tərəf qarşı tərəf idi, cavab verən tərəf biz idik. Hər bir halda cavab verməyimizə baxmayaraq, artıq əks hücum olaraq biz düşmənin o müdafiə səddini də keçməli idik. Məsələ burasındadır ki, düşmən düşünürdü ki, öncə qeyd etdiyim kimi, biz oranı adlayıb keçə bilməyəcəyik. Çünki həqiqətən də çox ciddi maniyələr qurulmuşdu. 30 il ərzində düşünək orada nələr qurula bilərdir. Azərbaycan ordusunun burada əsgərinin rəşadəti, Azərbaycan ordusunun zabitinin ustalığı çox ciddi böyük rol oynayıb.
Və xüsusilə onu qeyd etmək istəyirəm ki, Azərbaycan ordusu 90-cı illərin ordusu deyil və döyüşlər də 90-cı illərdə olduğu kimi aparılmır. Texnoloji müharibə olmaqla yanaşı, burada az öncə həmkarımız da qeyd etdi, burada bir hibrid müharibə taktikası aparılır, burada bir müxtəlif cəhbədə aşındırma taktikası aparılırsa, növbəti mərhələdə burada bir hibrid müharibə taktikası aparılır. Deyək ki, düşmənin tank və digər zirehli texnikası, artilleriya, hava hücumundan müdafiə vasitələri vurulmaqla yanaşı, düşmənin Gürcüstan istiqamətindən naməlum şəkildə internet kabellər sıradan çıxır. Baxın, hibrid müharibə budur. Hibrid müharibə informasiya müharibəsi ilə birgə aparılır. Hibrid müharibə qarşı ölkə daxilində xüsusilə dərinliklərdə strateji nöqtələrin vurulmasına ehtiva edir. Hibrid müharibə cəhbə xətində aparılmaqla yanaşı düşmən ölkədə xaotik vəziyyətin yaradılmasına ünvanlanır. Yəni, hibrid müharibə çox böyük bir anlaşdı və Azərbaycan bugün ümumi mənada, ümumi anlamda bütün bu müharibəni istər texnoloji olaraq, istər strateji, taktiki səviyyədə olsun, istərsə də ümumi dediyiniz kimi hibrid səviyyədə olsun. Amma hər ölkədə buna qabil deyil. Uğurla icra edir. Yəni, dünyaya biz 5-ci nəsil müharibəni göstəririk. Bəli. Yəni, bu bir modeldir. Mən bunu demək istəyirəm. Burada S-300-ün raket kompleksini görürük. Ən sonunda bir ədəd. Bizim izləyicilərimiz də düşünə bilər burada bunun əhəmiyyəti nədən ibarətdir. Düşmən, üç növədə qeyd edim ki, S-300 zenit raket komplekslərinin oraya gətirilməsini heç vaxt açıqlamayıb, heç bir sənədlər göstərilməyib. Təbii ki, bu Xankəndinin səmasını qorumaq üçün, ümumilikdə isə bütün zonanın nəzarət altında saxlanılmasına söhkəmişdir və bununla yanaşı 10 ədəd komanda idarə etmə məntəqəsi, həmçinin 38 ədəd, artıq 40 ədəddən artıq deyərdim ki, OSA zenit raket kompleksinin sıradan çıxarılmasıdır. S-300 zenit raket kompleksi yuxarı hündürlüklü hədəflər üçün, OSA zenit raket kompleksi isə aşağı və orta hündürlüklü hədəflər üçün nəzərdə tutulur. Biz bura ötən gün Badagizdəki ordu qərəgəllərinin əsas ordu qərəgəllərinin düşmən anlayır ki, biz 20 qiyaslı bir hücuma keçmək istəyiriksə, mütləq şəkildə artilleriyə yanaşı aviasiya vasitələrindən istifadə etməliyik və bizim aviasiyamızı həqiqətən məhdudlaşdırmaq üçün çox ciddi adımlar atırıb. Mən öncə qeyd etdiyim kimi, burada çox ciddi texnoloji vasitələrdən istifadə etmək, o cümlədən bizim topçularımızın, artilleriyaçılarımızın ustalığını da qeyd etməyə dəyər ki, onların dəqiq nöqtə atışları bütün idarə etmə sistemlərinin, məntəqələrini sıradan çıxardıb. Amma biz bu nəyə görürük? Yəni, qeyd etdiniz o təhlil, təşəkkür edirəm təbii ki, bu təfərrüatlara görə. Bizim müharibəmiz onların ordusu ilədir, əsgərlərlədir. Amma elə bugün səhər saatlarında Gəncədə, yəni mülki obyektlərə, mülki əhaliyə hədəfə alınması və vurulması nəyə göstərir? Onlar növbət dəfə onlar öz müharibə taktikalarına həm də mülki əhalinin, həm də mülki əhali arasında təmin ki, demoralizasiyanı bir qeyd edib. Lakin bununla da o təşvişin yaranmasını nə gördük? Biz onu gün ərzində dəfələrlə xəbərlərin buraxılışlarında elə Gəncədən reportajlar verdi. Yəni, əhali təbii ki, burada psixoloji amil birincidir. Yəni, təşviş yaratma, panika yaratma. Qətiyyən biz bunun əksini gördük, tamamilə əksini. Təşviş də yoxdur da. Qətiyyən, bəli. Artıq insanlarda o ruh var ki, o təşvişə yer qalmayıb. Sadəcə insanlar, bax, orada toplaşan insanları bugün gördük. Heç bir təşviş yoxdur. Sadəcə istəyirlər ki, belə cana can, qana qan deyirlər insanlarımız. Yəni, bu günlərim mən Tərtər bölgəsində oldum və orada gördüm. Atılan bombaların səsini eşitdik. O insanlar onun altında fəaliyyət göstərirlər. Yəni, bu günləri kənd təsarrufat işləri də öz işini davam edir. Yəni, bu gəlişi gözəl sözlər deyil. Bu, sadəcə Azərbaycan ruhu yaşanır. Cənab Prezidentimizin biz bugünkü çıxışına baxdıq, mən qeyd edirəm. Buna biz yüz dəfələrlə baxacaq. Bu, bizim tarixi bir çıxışdır. İnsanlarımız inanır ki, o ruhdadır ki, bugün, bu dəqiqə siz deyən kimi o sürətə çatmaq mümkün deyil qələbə sürətlə. Mülkə əhalisi arasında qurbanlar, deyəsə sizin təmsil etdiyiniz rayonda da, Acıbəddə. Acıbəddə büyünə atıblar, Taynaq kəndində 14 yaşlı bir oğlan ölüb. Əlbəttə ki, bir çox kətlər də olub. Bilsiniz, bu hadisələrin səbəblərini təhlil eləmək çox vacibdir. Çünki dünya çox ədalətsiz bir dünyadır. Və bu ədalətsizliyin ağrılarını biz 30 ildir çəkdik. Cənab Prezidentin belə danışmağı, kəskin danışması səbəbsiz deyil. Çünki o dəfələrlə möhtəbər tribunalardan, beynəlxalq təşkilatlarının yığılacaqlarından, o müşavirələrdən səsləndirib ki, Ermənistan təcavüzkardır. Və son
büyük tedbirlerde BMT'nin o 75 illiği çerçevesinde onun o iclasında da Cənab Prezident seslendirdi ki Ermənistan müharibəyə hazırlaşır. Bəli, bəli. Açıq şəkildə dedi. Açıq şəkildə dedi. Digər müsahibələrində də dəfələrlə xatırlatdı ki Ermənistan yeni müharibəyə hazırlaşır. Bəli. Yeni torpaqları işğal etmək fikrindədir. Bunu dayandırın. Dəfələrlə qeyd olundu ki, qanunsuz məskunlaşdırma, qanunsuz məskunlaşma, muzlu döyüşçülər gətirilir, terroristlər yerləşdirilir. Terrorçuların gətirilməsidir, ondan sonra ərazilərimizdə o təxribatların törədilməsi. Cənab Prezident beynəlxalq aləmə, dünya ictimaiyyətinə bunu dəfələrlə xatırlatdı. Elə bununla bağlı müraciətdən bir hissəyə nəzər salaq, daha sonra dərhal qayıdırıq. Qanunsuz məskunlaşma cinayətdir. Buna reaksiya oldu. Minsk qrupu bir açıqlama verdi mi? Vermədi. Avropa İttifaqı verdi mi? Vermədi. Dedi ki, bu bizi maraqlandırmaz. Maraqlandırmır. Maraqlandırmırsa, indi də maraqlandırmasın. İndi nə ələyağa düşmüşsünüz? İndi nə xoqqalardan çıxırsınız? Azərbaycana qarşı iftiralar irəli sürülür. Bizi ittiham edirlər bəzi ölkələr, Avropa ölkələri. Geçsinlər, güzgüyə baxsınlar. Bu ithamların heç bir əsası yoxdur. Ki, kimsə imkan verməz ki, Azərbaycan Dağlı Qarabağı fəth etsin. Dağlı Qarabağ bizimdir. Bizim torpağımızdır. Biz ora qayıtmalıyıq və qayıdırıq və qayıdacaq. Ona görə indiki vəziyyətdə birinci günahkar Ermənistan rəhbərliyidir. Və eyni zamanda bu məsələyə biganə yanaşan və daima Ermənistan tərəfini saxlayan və bu işğalı əbədi etmək istəyən bəzi ölkələrin dairələridir. Bəli. Bu fikirlər var, Cənab Prezidentin bu fikirləri. Bu, birinci Ermənistanın hərbi siyasi o dairələrinə, ilk növbədə Paşinyanə dəyən bir güllədir. İkincisi, o ölkələr ki, var bu münaqişənin həllinə vaxtında kömək eləməlidir. Onların üzünə vurulan şillədir. Özə çox sarsıdıcı bir şillədir. Cənab Prezident bu məsələləri bir neçə dəfə qaldırıb. İndi, yaxşı, biz torpaqlarımızı azad edirik, azadlığımız uğrunda çalışırıq, işğalçını geri oturdururuq, beynəlxalq təşkilatlar işə düşüblər. Bəli. Əlbəttə ki, Cənab Prezident deməlidir. Deməlidir, haradaydınız siz? Yaxşı, o məsələləri Cənab Prezident ki, qaldırırdı, dəfələrlə qaldırırdı, heç bir reaksiya olmadı. Heç bir beynəlxalq təşkilatdan reaksiya olmadı. Heç bir dövlətin başçısı buna öz münasibətini bildirmədi. Bildirmədi, torpaqlarımızı azad eləməliyik. Ölkə rəhbəri də ona görə deyir ki, heç bir dövlətin məsləhəti, heç bir dövlətin təkidi, tələbi bizim üçün əsas ola bilməz. Biz öz torpaqlarımızı azad edirik. Biz burada indi hüquqşünaslar var. Heç bir, bütün məsələləri kənara qoyaq, ancaq BMT-nin təhlükəsizlik şurasının 4 qətnaməsini götürək. Bunun əsasında işləsək, bizim haqqımız var ki, deyək ki, bu torpaq mənim ki, torpağı azad eləməliyəm. Və bunun, bu qətnamələrin əsasında heç bir dövlətin haqqı yoxdur ki, Azərbaycana təsir eləsin. Beynəlxalq hüquq demişkən, elə bugünkü o Gəncəyə hədəfə alınmasını Ermənistan ərazisindən atılan atəşlərindədir, yəni bu hədəfə alınır və təbii ki, həm də növbəti təxribatı çəkmək istəyirlər. Bu, bir qədər miqyası genişləndirmək istəyirlər. Bu məsələyə qayıdaraq, hazırda bizimlə canlı bağlantıda elə işğaldan azad olunan torpaqların ruhunu və havasını çatdıracaq əməkdaşımız Vüsal Qaraca canlı bağlantıdadır. Vüsal, axşamın xeyir, eşidirsən bizi? Yəqin ki. Axşamın xeyir, əlbəttə eşidirəm. Buyurun, burada yəqin ki, emosional ruh, biz söhbətin əvvəlində dedik, tam fərqlidir. Orada olmaq yəqin ki, tam başqa bir hissdir. Necə bir hissdir işğalın azad olmuş ərazilərdə gəzmək? Rüfət bəy, yəqin ki, bu hissləri sözlə ifadə etmək mümkün olmaz. Sadəcə onu yaşamaq lazımdır. İndi biz təsəvvür edək də, 30 ildir həsrətindəyik bu torpaqların.
ve bugün ordumuzun o şücaəti nəticəsində, qələbəsi nəticəsində artık o torpaqlarda addımlayırıq, artık o torpaqlardan havanı uduruq. Təsəvvür edin ki, indi bu necə bir histi və biz hansı hisləri orada keçiririk, hansı gurur verici anları yaşayırıq və orada olarkən də o ordumuzun qələbə zəfəri ilə necə irəli getdiyini, necə döyüşdüyünü və ümumiyyətlə bir-birimizlə təsəvvür edin, hamı salamlaşır bir-birinə, ordu və orada yaşayan əhali, xalq, hansı ki ön cəbhədə yaşayırlar və təsəvvür edin, hamı bir-birinə zəfər işarəsi edir, hamı bir-birini zəfərlə salamlayır və zəfər işarəsinə yola salır. Təsəvvür edin ki, həqiqətən də bax, bu cür mühtəşəm, gurur verici hisslərdir və xüsusilə onu deyim ki, bugün Cəbrayıl şəhəri və bir neçə kəndin işğaldan azad olunması, eyni zamanda Füzuli rayonu istiqamətində bir neçə kəndin işğaldan azad olunması və artıq yeni gələn xəbərlər, eyni zamanda ordumuzun irəlidə keçirdiyi uğurlu əməliyyatlarla bağlı aldığımız xəbərlər həqiqətən də xüsusilə bu istiqamətdə, cəbhənin Füzuli və Cəbrayıl rayonları istiqamətindən böyük bir əhval-ruhiyyə yaradı, böyük bir xoş əhval-ruhiyyə yaradı və onu da deyim ki, burada həqiqətən xəbərləri də xüsusilə həyəcanla izləyirik və burada əhali də, xalq da birlik var, birlik nümayiş olunur və elə bura ezam olunduğumuz gündən də bax bu nüansları xüsusilə vurğulamaq istəyirəm. Bura ezam olunduğumuz gündən etibarən füzulilər bizi bağrına basıb və xüsusilə Kərimbəyli kəndindəyik, bir ailənin qonağıyıq, Mərdan kişinin və dünən təsəvvür edin ki, biz torpaqlarımızın o azad olunduğu xəbərini eşitəndən sonra bax elə bu ailədə ailənin qonağı olaraq bayram aşı yemişik. Təsəvvür edirsiniz də indi hansı bayram havası yaşanır? Mən belə başa düşürəm, bu həftə ərzində çox bayram aşları yiyəcəyik. Allah əməcə qismət eləsin. Bəli, Allah qismət edir və ümid edirik ki, hələ Mərdan kişinin həyat yollaşı bizim üçün çox bayram aşları pişirəcək. Salamlarımızı çatdırarsın. Biz inşallah Vüsalı televiziyada görəndə hər bu bayram aşlarını Qarabağda, Dağlıq Qarabağın xəbər verir. Bəli. Vüsal İlham müəllim deyir ki, hər gün sizi görəndə, sizin üzünüzdəki çöhrəni görəndə və belə də işarə vurursunuz ki, gözlüyün yaxşı xəbər verəcək. Biz sizdən yaxşı xəbərləri gözləyirik. Gözünüz yanır, sevinçdən gözünüz yanır. Hərbi sirri verməyin, amma. Biz təbii ki, bu xəbərləri biz ordumuzdan alırıq, amma informasiya təhlükəsizliyi baxımından da mən düşünürəm ki, kifayət qədər təlimatlandırılmışıq və ona görə də çox diqqətli olmağa çalışırıq və hər məlumatda təbii ki, təqdim edə bilmərik. Çünki həmin anda ordumuz həmin o adını çəkə biləcəyimiz istiqamətlərdə döyüş əməliyyatı yerinə yetirir. Ona görə müəyyən o informasiya təhlükəsizliyi baxımından xəbərlər var ki, biz onları hələlik gizli saxlamalıyıq, yalnız rəsmi məlumatları gözləməliyik. Amma mən inanıram və ümid edirəm ki, yaxın zamanlarda sizə yeni-yeni xəbərə çatdıracaq. İnşallah. Vüsal, bir qısa olaraq bir məsələyə də istəyərdik, xəbər verəsiniz bizə. Biz burada vətən müharibəsinin birinci həftəsinin yekunlarını danışırıq. Təbii ki, burada hal-hazırda, yəni Bakıda, ümumiyyətlə Azərbaycanda da təbii ki, 23-30-dur saat və biz həftəyə yekun vururuq, lakin orada bütün cəbhə boyu döyüşlər davam edir. O əskərlərimizin apavası və ruhu halını necə qiymətləndirərdiniz? Mənimlə bayaq da bu haqda istədim bir qədər məlumat diqqətinizə çatdırım. Təsəvvür edin ki, əskərlər arasındakı o həmrəylik, birlik və xüsusilə onların o gözündə biz jurnalistləri görəndə və yaxud burada yaşayan o kənd cəmaatını görəndə, rayonun sakinlərini görəndə o gözlərindəki qığılcım var ki, biz torpaqları azad eləməyə gəlmişik, biz sizin üçün ön cəbhədə döyüşürük. Bax, bu əvvəl ruhiyyə həqiqətən sözlə izah olunmazdı və hər dəfə döyüş istiqamətində müəyyən taktiki həmlələr keçirirlər ki, müəyyən belə deyək ki, o taktiki gedişatlar var ki, əskərlər ön cəbhədə olur və yaxud yerlərini dəyişirlər və yaxud hər hansı bir, yenə deyirəm, informasiya təhlükəsizliyi baxımından hər şey demək istəmirəm. Bax, o əskərlərlə ön cəbhədən qayıtdıqda görüş inanılmazdır. Yəni, onların o gözündəki ruhu görmək, o əzmi görmək həqiqətən adamı daha da ruhlandırır ki, bəli, biz torpaqlarımızı işğaldan azad edəcəyik və mühüm bir məsələni diqqətə çatdırım ki, Ali Baş Komandanımızın xüsusilə o döyüşlərlə bağlı, ümumiyyətlə bugün yaşananlarla bağlı məlumatları birbaşa çatdırması və tez-tez əhaliyə çağırışlar etməsi, əhali qarşısında bu hadisələrin gedişatına toxunması, bu da ayrıca bir stimuldur. Həm ordu üçün, həm də vətəndaşlar üçün ki,
ölkə başçısı Ali Başkomandan bilavasitə hadisələrin gedişatını izləyir və torpaqlarımızın azad olunması uğrunda qətiyyətlə mübarizəni davam etdirir. Bax, bu həqiqətən də əvəz olunmaz bir stimuldur. Çox təşəkkür edirəm məlumatı gör və növbəti həftədə yeni qələbələrin müjdəsi ilə, xəbəri ilə sizə təbii ki, bəli, bağlantıları gözləyəcək. Uğur olsun hər birinizə. Təşəkkür edirəm. Sağ olun. Bəli. Davidəş. Maraqlı bir şey deyim. Bu günləri elə Twitterdə sizdə mübarizənin bir istiqaməti Twitter sosial şəbəkələrdir. Ermənilər fake news, saxta məlumatlar yayırlar. Amma orada yaxşı bir maraqlı bir status oxudum. Deyir ki, Xocalıda qucaqda gələn körpələr bugün tank belində Qarabağ edirlər. Bəli, bəli. Və həmin o igidlərdə, bizim əskərlərimiz də mənlə yaşıddılar, mənlə gənc olan da var, yaşlı olan. Həmin o igidlərdə Qarabağı görməyiblər, amma Qarabağ üçün ölməyə hazırdılar. Bəli. Və bu, yəni onların yaşı münaqişənin tarixindən yaşlı. Öldürməyə də hazırdılar. Əlbəttə, öldürməyə hazırdılar. Yəni ki, demək istəyirəm, hər şey göz alıblar. O eyni zamanda, o gendə var ona görə. Eyni zamanda ölkə başçısı qeyd edir, haqq ədalət mübarizəsidir. Siz bayaq beynəlxalq hüququ istinad elədiniz də, beynəlxalq hüququ. Beynəlxalq hüquq da bizim tərəfimizdədir. Bunu Almaniya, Bundestagın üzvü də deyir. Bunu Belçika parlamentinin üzvü də deyir. Biz hazırda Azərbaycan özünü müdafiə tədbiri həyata keçirir. BMT nizamnaməsinin 51-ci maddəsinə əsasən Azərbaycan Ermənistan tərəfindən törədilmiş təxribata cavab olaraq özünün müdafiə hüququnu individual və ya kollektiv formada həyata keçirə bilər. Və biz hazırda bunu individual formada həyata keçirə bilirik. Ona görə də bizim mübarizəmiz beynəlxalq hüquq çərçivəsində Cenevrə konvensiyalarının tələblərinə uyğun keçirilir. Biz heç bir halda Azərbaycan ordusu sivil obyektlərə, mülki əhaliyə heç o atış açmır. Və bizim müharibəmiz, bizim həm də mübarizəmiz o beynəlxalq hüququn, həm də müharibənin o əxlaq kodeksində uyğundur. Və istəyərdim növbəti bir qrafikaya nəzər salaq, Azərbaycan hərbi komandanlığının müraciətidir. Biz bunu həftə ərzində o mühasirə axıdələ də mühasirəyə düşmüş hissə ilə bağlı da biz görmüşdük. Təbii ki, müraciətlər olunur. Azərbaycanın hərbi komandanlığı işğal altında olan mülki əhaliyə müraciətindən bir hissəyə baxaq. Azərbaycanın hərbi komandanlığı döyüşlər gedən istiqamətlərdəki yaşayış məntəqələrində məskunlaşan ölkəmizin erməni vətəndaşlarına müraciət edərək bildirir ki, Azərbaycan ordusu dinc əhalini, mülki obyektləri və infrastrukturu hədəfə almır. Azərbaycan ordusunun hədəfi işğal olunmuş ərazilərimizdəki atəş mövqeyləri, hərbi obyektlər və hərbi infrastrukturdur. Bununla əlaqədar bu ərazilərdə məskunlaşan mülki əhalini döyüşlər gedən bölgələrdən uzaq durmağa çağırırıq. Bildiririk ki, onların ağır döyüşlərdən ziyan çəkməməsi və ərazidən maneəsiz təxliyəsi üçün tərəfimizdən müvafiq şərait yaradılacaq. Mülki əhali ilə Cenevra konvensiyasının tələblərinə uyğun rəftar olunacaq və onların insan hüquqları qorunacaq. Siz sosial şəbəkələrdən danışdıq, ötən gün elə video görüntü yayılmışdı. Mülki əhalinin hərbiçilərə köməkliyi ilə bağlı. Bu da elə onların özlərinin, həm də hərbi ekspertimizdə yəqin ki, təsdiqlər, atəş nöqtələrinin özünün belə yaşayış məntəqələrində yerləşdirilməsi, bununla nə etməsi, bununla növbəti təxribata çəkməsi. Təbii ki, atəş nöqtəsi gəlir və həmin nöqtə susturulmalıdır. Bu, onların məhz o hiləgərliyi biz çox danışmışıq bu barədə. Həm də ondan ibarət ki, onu yaşayış yerində, insanların sıx yaşadığı yerlərdə yerləşdirilir. Birinci, ilk növbədə qeyd edək ki, bunların resursları yoxdur və bunlar bu kimi vasitələrdən istifadə etməyə məcburdurlar. Hətta döyüşlərə qədər sərhəd istiqamətində bunlar kəndlilərdən muzlu əsasında sərhədə şəxslər çıxardırdılar xidmət üçün. Məsələ burasındadır ki, hazırki döyüşlər çərçivəsində bu könüllü məsələsi biraz fərqlidir. Könüllülər adı altında bunlar çoxlu sayda muzlular dəvət edirlər ölkəyə. Livandan kifayət qədər artıq bildiyimiz kimi muzlu gəlibdir və xüsusilə qeyd etmək istəyirəm Ermənistanın diaspor rəsmisi öz açıqlamasında bunu vurğuluyor ki, bir nəfər, bir də olsa faktik olaraq açıqlayır və etiraf edir. Bir nəfər Livandan gəldi və anında döyüşlər daxil oldu. Bu, bəli, rəsmi şəxs öz dilində bunu, bu muzlu şəxsin burada döyüşdüyünü bildir. İkinci bir faktı deyək. Amma onu proyeksiyyələr biz tərəfə. Təbii ki. Üzr istəyirəm, bir dənə fakt deyim burada, çünki sonra qarışmasın məsələ. Bax, bu günləri, indi yəqin sabahları bu tam belə geniş məlumat yayılacaq. Fransanın radiosu var. International Radio, International France, Rafiyyə. Deməli, bunlar məlumat paylaşıblar. Onların jurnalistləri hazırda bir dəqiqə Xan kəndindədir. Və onlar oradan interviyu alıblar. Bu, tabiyyəndə ki, öz saytlarında, Fransa dilində. Onda jurnalistin də biz gördüyü o ətrafında necə? Orada jurnalist yaxınlaşıb, interviyu alıb. Deyib ki, mən anonim qalım.
Amma mən biz deyək ki, Suriyadan gəlmişik misal üçün. Biz deyək Suriyadan ciddi deyirəm. Yəni bu Makron bizi ittiham eləyir. Ölkə başlayır ki, göstər də bütün dünyaya göstər sübutun varsa. Və bizi boş bir sözdən, olmayan bir fikirlərdən ittiham eləyirlər. Amma bu qədər sübut var. Axırda elə bununla bağlı faktlar var. Kəmal bəy, siz Fransadan Ermənistana göndərilən terrorçularla bağlı xüsusilə faktlar var. Mən bunları hissə ilə sadalamağa çalışıram. Bu Yunanistan istiqamətindən də Yunanistan Erməni icmasının açıqlamasının tərkibinə biz fikir versək, hətta deyək ki, diasporun gəlişinə diqqət yetirməsi, orada xüsusi bir nüans var idi. Muzlu Yunanlıların Dağlıq Qarabağ ərazisində döyüşməyə gəlməkləri. Bununla yanaşı, Fransanın bu istiqamətdə mövqeyi Qarabağ müharibəsinin ilk illərində özünü göstərir. Vaxtilə Asala terrorçuları Türk diplomatlarını öldürdüklərinə görə həbs olunublar. Qarabağ münaqişəsinin başlamasından etibarən, başladığı andan etibarən onlar həbsdən azad olunub və birbaş olaraq xüsusi reyslərlə Qarabağa göndərilibdir. Və mən bir faktı qeyd etmək istəyirəm. İstənilən halda, bunu hər iki tərəfdə dəqiqləşdirə bilər. Qarabağ müharibəsinin ilk illərində bu faktdır ki, Asala terrorçusu, Vazgen Sarkisyanlı, Ermənistan Müdafiə Nazirinin birinci muavini idi. Asala terrorçusu bunların Müdafiə Nazirinin birinci muavini idi. Bunlar indi bizə burada bu ərazidə terrorçuların gətirilməsindən bağlı dərslər keçməyə çalışırlar. Bunlar Suriya istiqamətində YPG daxilində erməni batalyonunu bir yaratdılar. Və orada bir çağırış etdilər, biz Qarabağa gəlmək üçün, döyüşmək üçün hazırıq. Əsəd qüvvələri tərkibində Qondarma qurum daxilindən əsəd qüvvələri tərkibində hərbi əməliyyatlarda iştirak etmək, təcrübə keçmək nəticə itibarilə Qarabağda gəlib iştirak üçün xüsusi birliklər göndərilib. Bunlar biraz qapalı məlumatlardır, lakin indi açıqlamaq lazımdır. Faktik olaraq Sur istiqamətindən onlar döyüşçü göndərir, İraq istiqamətindən döyüşçülər gəlir, Fransa istiqamətindən gəlir, ABŞ istiqamətindən xüsusilə qeyd edim. Bir açıqlama tərkibində biz erməni mətbuatını sıx izləyirik. İki reisli Ermənistana muzlu gəlibdir. Yəni, təbii ki, bunlar Cənab Prezidentin gözəl bir açıqlaması var idi ötən gün ki, bunların bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Bunlar başqa bir ölkənin vətəndaşıdırlar. Amma Rusiyaya gəlsin, bizdə Rusiya ilə var. Onlar pul üçün gəlirlər. Amma bizimkilər vətənimizi, torpağımızı müdafiə edəməkdir. O motivasiyada çox ciddi məsələdir. Psixolojiyona görə, yəni ki, ora gələndə 34 nəfər deyən. Onlar bu ölkədə vuruşa bilməyəcəklər. Çünki silahlı qüvvələrin qarşısında, Azərbaycanın igid oğulları qarşısında olar. Onlar siz dediyiniz kimi müəyyən vəsait alırlar, amma Bir çoxları görürlər ki, vəziyyət necədir? Qaçıb gedəcək. Görüntülər görək, nöqtə atışlarla tələf olurlar, hərbi infrastrukturlarla. Bu həm də resurs müharibəsidir. Onların ağılları Suriyaya, Livan-İzrail münaqişəsində gedib. Sadəcə olaraq burada baş verən döyüşlər və tətbiq olunan adlarını açıqlamaq istəmirəm. Sursatlar, zərbə tipli sursatlar. Cərrahə əməliyyatını oxşuyur. Kandidat bir də bilsin, düşmənin istənilən nöqtədə susdurulmasını göstərir. Onlar bilmirdi ki, belə güclü bir ordu var. Yəni, belə bir texnoloji, müasir texnoloji, texnologiya yiyələnmiş, bayaq qeyd etdiyimiz kimi, yəni bizim təlimlər, Azərbaycanın mənsub olduğu silah sursatın, yəni bu qeyd etdiyimiz kimi, müasir informasiya, kommunikasiya texnologiyalarına əsaslanan silahlardır. Və bunu idarə edən bir ordunun olduğunu onlar bilmirdilər. Və biz özümüz də bugün bu kadrlara baxanda fəxrisi keçirdirik ki, Azərbaycanın belə güclü ordusu var. Düşmənin bir taktikasına toxunmaq istəyirəm. Biz Gəncə ilə bağlı bu istiqamətdə düşmənin təxribatlarını gördük. Bunun biz başqa bir tərəfinə toxunaq. İlk növbədə düşmən təbii ki, psixoloji bir aura yaratmağa çalışır. Azərbaycan ordusu təbii ki, bu günləri bu Cəbrayılın azadlığıyla ona başqa bir şəkildə cavab verdi. Lakin bir məsələ var. Düşmən nə qədər sıxılacaqsa, nə qədər ətrafı, halqası daralacaqsa, bir o qədər bizi vurmağa çalışacaq. Və bu asimmetrik müharibə metodudur və asimmetrik müharibə metodunda zəiflər tətbiq edir. Yəni, hər bir halda partizan taktikası var onun tərkibində, hər bir halda mülki əhalinin, sivil əhalinin öldürülməsi, hətta terror aktları var bunlara. Onların üzr istəyirəm. Onların döyüş taktikası budur. Bunu heç vaxt sivil əhalini nişan almaq. Amma Azərbaycanın döyüş taktikası isə birbaşa
Yəni ki, o hədəfləri vurmaqdır, legitim hərbi hədəfləri. Birinci Qarabağ müharibəsində də ermənilərin taktikası nə idi? Mülki əhalini vurmaq, yəni mülki əhalini qorxutmaq üçün. Yəni, siz baxın, Xocalıda nə baş verdi? Xocalıda bütünlüklə silahsız, yəni ki, sivil bir insanlar yaşadığı bir kəndi, silahsız insanları, yaşlı, qoca, uşaq, böyük, onlar 600-dən çox insanımızı mühasirəyə alıb məhv etdilər, yəni Xocalı faciəsini törətdilər. Bugün də onlar Gəncəyə atmaqla, Ağcabədiyə atmaqla, artıq 22-dən 24 bizim şəhid olanımız, onların içində uşaqlar var. Məhz onlar siz qeyd etdiyiniz kimi məsafə daraldıqca, o belə deyək ki, o yırtıcı sifətlərini üzə göstərdikcə, onlar cənab prezident qeyd etdi. Əgər hünərim var, gəl mənlə qabaq-qabağa vuruş. Amma baxmayaraq ki, o qeyd etdiyimiz bir həftə ərzində hərbi infrastruktura, kifayət qədər yüzlərlə texnikaya, minlərlə canlı qüvvənin tələf olmasına baxmayaraq, hələ də çıxış yolları var. Çıxış yolları nədən ibarətdir? Dövlət başçısı qeyd edib bir daha nəzər salaq. Mənim şərtim birdir, çıxsın bizim torpaqlarımızdan, çıxsın, dayansın qarşı durma. Amma sözdə yox, əməldə desin ki, mən Azərbaycan ərazi bütövünü tanıyıram, necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən işğal edilmiş torpaqlardan qoşunlarımı çıxaracam, necə ki, baza prinsiplərində bu təsbit edilib. Mən desin ki, Azərbaycan xalqından üzr istəyirəm və desin ki, Qarabağ Ermənistan deyil. Və sonuncu şərt qrafik versin. İşğal edilmiş torpaqlardan erməni silahlı qüvvələrinin çıxarılması cədvəli verilsin bizə. Onda biz həlbəttə ki, atəşkəs rejimini bərpa edəcəyik. Ən humanist təhriflərdir. Əgər ermənilərin əlində bir balaca imkanı olsaydılar, o qədər faciələr törətdilər onlar. İndi də Gəncəyə atırlar, Ağcabədiyə atırlar, ondan sonra qonşu rayonlara, Beyləqanda bugün iki nəfər ölüb, neçə adam yaralanıb. Siz, Azərbaycan xalqı heç vaxt belə eləməyib. Onlar düşməndə olsa, düşməndə öldürməyiblər. Uzağa getməyək, dolu filmi siz yaxın baxmışsınız da, qadını tutur gətirir, deyir biz qadınla vuruşmuruq. Bıraxın getsin. Azərbaycan xalqı bu əxlaqa malikdir, bu humanizma malikdir. Amma indi bunları görürük, bu vəhşiləri, bu faşistləri. Dinc əhaliyə bunlar nə qan uddurublar və indi çətin bir vəziyyətdə gedən. Bunlar fikirləşirlər ki, elə bir ki, bu dünya qutardı da. Ta bilmirlər ki, bunlar bizdən sərhəddə yaşayırlar. Bugün erməni qadını gördünüz, gəncə yatılan ilə. Paşinyan atdığı bir güllə gedib öz erməsinə dəyir. Paşinyan bir raket atda getirdə Qriqoryana dəyir. Gəlib öz qadına dəyir. Qadın nə deyir? Deyir, torpaqlarda çıxsınlar da deyir. Öz torpaqları var, geçsinlər o. Erməni qadını deyir bura. Azərbaycanda xeylə-xeylə erməni qadını yaşayır bir dəqiqə. Amma biz onların heç birini incitmirik. Kim deyir ki, incidib? Heç kim. Amma indi bunların əməllərinə baxın da. Ölürlər. Son nəfəsləridir. Son nəfəslərində də gənə istəyirlər ki, faciələr törətsinlər. Qan axıtsınlar. Ondan sonra, yaxşı, indi ayrı söz demirəm mən. O beynəlxalq təşkilatlar onu görmür. Niyə dillənmirlər? Heç olmasa indi dillənsinlər də. İndi dillənsinlər. Cənab prezident çox haqlı tələb qoyur qarşıya. İndi dillənsinlər də. Bir baxsınlar, deyəsinlər, neçə kilometr uzaqdadır. Bu müharibə sərhəddə deyil. Sən bu rayonları niyə belə bombalıysa? Niyə belə raketlər atırsan? Tarım, siz bir məsələ yazmışdı. Siz Azərbaycan vətəndaşını, ya Gəncədə yaralanmış Azərbaycan vətəndaşının məsələsində toxundunuz. Təbii ki, informasiya sahəsində həm də biz hansı istiqamətin şahidiyik? O istiqamətin şahidiyik ki, milli azlıqlara, eyni zamanda etnik qruplara müraciətlər olur və biz bunu artıq açıq media, açıq platformalar üzərindən, elə sosial şəbəkələr üzərindən, Facebookda və digər şəbəkələrdə akkauntların yaradılıb və onun
pullu statusların qoyulması şərti ilə onların arasında da bir təfriqənin yaradılmasına cəhdlər görülür. Lakin qeyd etdiyiniz kimi Azərbaycanda elə erməni xalqının nümayəndələri var, digər xalqların nümayəndələri var ki, yəni bu axsaq tükləri var. Və əlbəttə burada heç bir halda təfriqə yol verilməz. Biz bir video çəkmişdik. Tolerantlığı elan etmişik və dünya tolerantlığının mərkəzidir burada. Əlbəttə. Dinlər, dinlər arası deməli sivilizasiyanın təşkili, yəni bu bir dünyaya bir nümunədir. Və indi burada Tahir müəllim çox düzgün qeyd etdi və cənab prezidentimiz də sual edir beynəlxalq təşkilatlara. İndi niyə dillənə bilmirsiniz? Bunun sadə bir cavabı var. Biz bu günlərdə gördük Macron cənfəşanlıqla, sanki kiminsə diktəsi ilə, yəni onun bir yazıq sifətini də gördünüz orada, elə bir kiminsə məcbur etmişdi. Onu deyir ki, biz bir daha imkan verməyəcəyik ki, Qarabağ işğal olsun, yenidən işğal olsun. Yəni siz baxın görün, bu boyda bir ölkənin bahçısı, bu boyda bir ölkənin bahçısı mahiyyəti başa düşmür ki, Qarabağ haradır. Çünki o həm sədr olaraq, həm sədr olaraq heç vaxtı bu məsələ ilə maraqlanmayıb. Onlar üçün, yəni dünya ermənilərin ən böyük diaspora təşkilatı haradadır Fransada. Ən böyük təşkilatları sonra haradadır Amerikada. Və müəyyən bir, belə deyək ki, toplum, yəni praktik toplum da Rusiyada yaşayır. İndi siz baxın, bu həm sədr olan dövlətlər status quo-nu saxlamaq üçün maraqlı olub. Cənab prezident dedi, bunu əbədi etmək istəyirdilər status quo ilə. Amma tarixə nəzər salaq və Macronu yadına salaq. 1805-ci ildə, deməli, Türkmənçay müqaviləsində, deməli, o vaxtı Kürəkçay müqaviləsi ilə Qarabağ xanlığı İranla müharibədən müəyyən bir təziklər olduğu üçün Rusiya ilə müqavilə bağlamalıdır. Yəni, Rusiyanın təzik ilə və Sisyanovlar həmin bombalıqları bu Gəncənin, deməli, elə yaxınlığında olan bir Kürəkçayda. Və o zaman müqavilədə yazılır Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan. Heç bir, yəni müqavilə, yəni bu böyük bir tarix də ölür. Həm sədir Rusiya çıxardı bu sənədi ortaya qoymalıdır ki, sən buyur buna bax, düzdür. Və orada qeyd olunur ki, Qarabağ xanlığı bu əbədi, yəni əbədi olaraq qeyd edilir, xanlıq bir dövlət kimi tanıyır. Düzdür, 1828-ci ildə Türkmənçay müqaviləsində buna son qoyulur və onlar 150 ildən sonra 1978-ci ildə bugün, deməli, Tərtərin yaxınlığında onlar marağa 150 illik. Yəni, bu tarixi faktlardan sonra da onu sevmək istəyirdilər. O Macron yaxşı bilir Qarabağ kimindir. O, babasının yolunu gedir. Babasının yolunu gedir. Çünki Əlcəzairdə öldürülən o adamla kimi öldürür, onun babasıdır. Yəni, qətnamədən danışdıq. Azərbaycan artıq qətnamələri özlə bir məsələ var. Reallaşdırmağa başlayıb. Bir məsələ var. Dünyada bütün o münaqişə zonaları dayanıbdır. Liviyada, Suriyada, başqa. Bütün dünya, Amerika olmaqla, bütün Avropa olmaqla hamı ayağa qalxıb. Yəni, bütün dünya sanki Azərbaycana və Türkiyə qarşı savaş açıbdır və biz bu günlərim cənab prezidentimizin o qətiyyəti, o çıxışı, o sözü, yəni onlar zəng edir, onlar yalvarır. O isə düşüb onun bunun ayağına diz çökür, yalvar. Onun o yallı oynayan ayaqları Şuşanın cıdır düzündə sındırıldı və onun o and içən belə Arutunyan artıq cənab prezidentin ifadəsindən çox düzgün siçan kimi qaçıb girdiyi o bunkerdə Azərbaycan əskəri onu tapıb yaralayıb ağır vəziyyətdə. Onun bir video görüntüləri var, görmüşsünüz deyə yəqin ki, əskərlərlə görüşdə arxada mühafizəçilər ancaq havaya baxır. Ancaq yuxarıya baxırlar, birdən Duron zərbəsi bizi vurar, məhv eləyək. Burada o qədər təşviş, qorxu hökum sürür ki... Yəni bir harop sindromu onlarda uzun müddət yaddan çıxmayacaq və daha bir çıxışdan hissəyə baxaq, daha sonra söhbətimizə qayıdacaq. Biz haqq ədalət tərəfindəyik. Biz tarixin ən şərəfli anları yaşayırıq. Azərbaycan xalqı qədim xalqdır. Bizim tariximizdə bir çox şərəfli anlar olub, hadisələr olub, qələbələr olub. Onların sırasında bugünkü hadisələr xüsusi yerdədir. Biz ədaləti bərpa edirik. Ərazi bütövlüyümüzü bərpa edirik. Azərbaycan xalqının ümidlərini doğrulduruq və doğruldacaq bundan sonra. Biz haqlıyıq, biz zəfər çalacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.
Bax, bax o yumruğu Ermənin başına dəydi. Dünya ədalət himnin. Bəli. Ədalət himnidir dünya üçün bu. Bəli. Çünki dünya kordur bu dəqiqə. O görən gözlər də kordur. Eşidən qulaqlar da, o haqqı deyən dillər də. Cənab Prezident ona görə çox belə qətiyyətlə deyir. Çünki 30 ildir bu millətin başına nə gəlir? Onu hər birimiz görür. Mən deyədim, Cənab Prezident 18-ci ilin tarixini yazır. Yenidən bir tarix yazır. Yox, Azərbaycan ümumiyyətlə tarixdə olmadığı qədər, 18 ildə Azərbaycanın bütün tarixi qədər xanlıqlar dövrünə nəzər salsaq ümumiyyətlə, tarixdə olmadığı qədər müstəqil və güclüdür. Bəli. Yəni, bu bir həqiqətdir və biz də inşallah Ali Başkomandan, Cənab Prezidentin rəhbəri ilə tarixi ədaləti bərpa edəcəyik, öz torpaqlarımızı inşallah qədər edəcəyik. Bir məsələn deyib, icazə verin. Deməli, Sultan Mehmet Fatih Mehmet Sultan deməli, İstanbulu fəth edərkən etmək rəfəsində öz müəllimi, deməli, Axşəmsəddindən sual edir. Nəyə görə məhz mən? O isə deyir ki, çünki Tanrı səni seçir. Tanrı Cənab Prezidenti seçib, 200 ildir Azərbaycanın mərhum olduğu o torpaqlarının, o ədalətsizliyi Tanrı Ali Başkomandanımıza yazır. Ali Başkomandan qeyd edir ki, biz Azərbaycanın Şuşada, Xan kəndində bayrağımız dalğalanacaq və biz də buna qəti əmini. Elə dünən Mazagirtdə biz bayrağımızın qalxmağını gördük, yenidən Azərbaycanın bayrağının qalxmağını gördük və bu da bir davamlı proses olacağına yəqin ki, heç birimizdə şübhə yoxdur və hətta bəzən biraz da səbirsizlənir. Mübariz İbrahimovun qismində bütün şəhidlərimizin ruhu şaddır bu saat. Allah hamısına rəhmət eləsin və elə hazırda bu haqq işini aparan, təbii ki, bizim vətən müharibəsinin ön cəhbəsində duran əskərlərimizə də qüvvət arzulayırıq və böyük zəfər heç də uzaqda deyil, buna tam əminik. Təşəkkür edirəm bir daha gəldiyinizə görə. Yeni xəbərlər, yeni müjdələr ümidi ilə sizdən ayrılıq. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənə dək.